known social one way. Myself, my name is Ujdat Hasanov. I'm Mən Yunanistandan gəlmişəm. Artıq 4 ildir ki, Bakıda oxuyuram. Biz müharibə, ermənilərin Azərbaycan xalqına etdikləri zülümlər haqqında çox eşitmişik. Ancaq bugün bura gəldik və məcburi köçkünlər kimi biz də bu ağır yükü üstümüzdə hiss etdik. Ümid edirik ki, insanlar yenidən öz evlərinə qayıdacaqlar və həyat yenidən burada bərqərar olacaq. Azərbaycan Türkiyə qardaş ölkə olduğuna görə bu xəbərlər tez-tez Türkiyədə də verilir, bilirik. Amma böyle de ki, televizyonların göstərdiyindən çox böyle burada gelip baxmaq, görmək daha insana təsir edir. Çocuk Mırcanlı'ya geldim. Bu Azərbaycanın işgalden azad olunmuş bir arazisidir. Burada indi kendi bu çocuk mırcan kendi yeniden berpa edilip ve arzulayırım ki o büyük bir gaydışın bir hissesi olsun harada ki Qarabağda kalan adamlar uz torpaqlarına gaydışsın. Almanya mətbuatında bu münaqişə ilə bağlı oxuyurduq. Ümid edirəm ki, bu münaqişə tezliklə bitəcək. Bugün burada bir insanla tanış oldum. O 25 ildir ki öz evinə gedə bilmir. Onun evi buradan 9 kilometr aralıdır və işğal altındadır. Bu doğrudan dəhşətli bir hissdir. Sənin bütün keçmişin, xatirələrin orada qalıb və sən ora gedə bilmirsən. Çocuq Mərcanlıya səfərimizdə ermənilər tərəfindən zəbt olunmuş əraziləri gördük. Biz orada evlərin necə dağılmış vəziyyətdə olmasının şahidi olduq. Bununla yanaşı sevindirici haldır ki, kənddə artıq evlər və məktəblər tikilir. İnsanların təhlükəsli yaşaması çox yaxşıdır. Sülün qoruması təkcə Azərbaycan üçün deyil, bütün dünya üçün vacibdir. Biz bugün yenidən qurulan bu kətdə insanların sülh şəraitində yaşamasına böyük ümidlər bəsləyirik. Çox sevindiricidir ki, burada sakinlər yenidən öz evlərinə qayıdacaqlar. Onlar üçün ev tikilir, qəsəbə salınır. Dağılmış kənddə aparılan bərpa işlərini görməkdən gözəl nə ola bilər? Bugün bu topraqlarda qonaq olaraq biz, sizlər olaraq, sahiblər olaraq sizlər var. Bu çox gözəl bir duyğu.